Salam dəyərli Ünvan Əmlak izləyiciləri, hər vaxtınız xeyir olsun. Bugün sizə yeni dikili kompleksdə belə bir mənzil təqdim edəcəm. Mənzil yerləşir 14 mərtəbəli binanın 10-cu mərtəbəsində. Baku Medical Plaza'nın yaxınlığında yerləşir dəyərli izləyicilər. Bura mənzilin qonaq otağıdır. Mənzilin ümumi sahəsi 124 kvadratdan ibarətdir. 3 otaqdan 4 otağa düzəlmədir. Gördüyünüz kimi belə bir geniş qonaq otağı var. Suyu, qazı, işığı fasiləsizdir. İsti sistemi kombidir. Hər bir otaqda da radiator var. Pəncərləri plastikdir. Döşəməsi gördüyünüz kimi taxtadır. Qeyd edim ki, mənzil əşyalı satılır. İndi burada əşya yoxdur, amma bəzi otaqlarda əşya var. Mənzilə giriş səsi burdandır. Şkaflar mənzildə qalacaq. Və keçən növbəti otaqlarla sizi tanış edim. Bura mənzilin yataq otağıdır. Gördüyünüz kimi yaxşı təmirlidir. Döşəməsi taxtadır. Plastik qapı pəncərələri var. Geniş eyvanı var. Gördüyünüz kimi burada da radiator mövcuddur. Belə bir geniş eyvanı var dəyərli izləyicilər. Bir daha qeyd edim, 14 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Burada belə bir şkafı var. Və buradan yataq otağına keçid var. Belə bir yataq otağı var. Bu mebellərdə qalacaq. Eyvanda gördüyünüz kimi hər bir otaqdan çıxış var. Burası isə mənzilin mətbəxidir. Belə bir mətbəxi var. Bu mətbəx mebeli mənzildə qalacaq. Bir daha qeyd edim, 124 kvadratdan ibarətdir. Geniş bir mənzildir. Yaxınlıqda məktəb uşaq bağçaları mövcuddur. Belə dəyərli izləyicilər, mənzil haqda bu qədər. Zəhmət olmasa videonu bəyənib kanala abunə olmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.